Prezident İlham Əliyev bugün Belarus Respublikasının baş nazirinin müavini İqor Lyashenkonun başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Dövlətimizin başçısı Azərbaycanla Belarus arasında ikitərəfli münasibətlərin uğurla və dinamik şəkildə inkişaf etdiyini bildirərək, Belarus Respublikasının başnazirinin müavini İqor Lyashenkonun başçılıq etdiyi nümayəndə heyətini ölkəmizə səfərinin əlaqələrimizin perspektivlərini müzakirəsi üçün yaxşı imkan yaratdığını dedi. Bakıda keçirilən 13-cü Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı sərgisinə toxunan Prezident İlham Əliyev Belarusun bu tədbirdə fəal şəkildə iştirakından məmnunluğunu bildirdi. Dövlətimizin başçısı Belarusun kənd təsərrüfatı məhsullarının keyfiyyətinin Azərbaycanda razılıq doğurduğunu dedi və özünün Belarusa səfəri zamanı orada da Azərbaycan ticarət evinin açılmasını bu sahədə əməkdaşlığın yaxşı göstəricisi kimi dəyərləndirdi. Xoş sözlərə görə minnətdarlığını bildirən Belarus Respublikasının başnazirinin müavini İqor Lyashenko Belarusun 13-cü Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı sərgisində fəal iştirakını Prezident İlham Əliyevin ölkələrimiz arasında əməkdaşlığa göstərdiyi diqqətin nəticəsi olduğunu bildirdi və qeyd etdi ki, Azərbaycan və Belarus dövlət başçılarının əlaqələrimizin inkişafı ilə bağlı verdikləri tapşırıqlara əsasən birgə layihələr uğurlu həyata keçirilir. İqor Lyashenko ölkəmizə səfəri zamanı Azərbaycanda istehsal olunan və birgə istehsalı planlaşdırılan kənd təsərrüfatı texnikası və eləcə də digər nəqliyyat vasitələri nümunələri ilə tanış olduqlarını və bu sahədə işlərin uğurla həyata keçirildiyini diqqətə çatdırdı. Görüşdə ölkələrimiz arasında kənd təsərrüfatı ilə yanaşı maşın qayırma, avtomobil sənayesi sahələrində əlaqələrin perspektivləri müzakirə edildi. Azərbaycan məhsullarının xüsusilə tütün və şərab ixracının önəmi qeyd olundu və bu sahədə əməkdaşlığımızın genişləndirilməsi ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparıldı.